Aygil, xoş gördük sizi. Necəsiz? Çox sağ olun, qarşılıqlı da mən də sizi xoş gördüm. Aygil, çoxdan da Azərbaycanda yoxsuz. Ümumiyyətlə, efirlərdə az-az görünürsüz. Yəni, bu nə ilə bağlıdır? İşlə bağlıdır, planlarla bağlıdır? Yoxsa özünüzü bir çəkmişsiniz kənara, qoymuşsunuz ki, yox, mən bu ortamda olmaq istəmirəm? Ümumiyyətlə, işlər həmişə çox olur, amma deməzdim ki, sırf işlərə görə efirlərə çıxmam. Sadəcə olaraq artıq efirlər o vəziyyətə gəlib çatıb ki, artıq efirə çıxmanın mənasını görmürəm. Yəni, əvvəllər səviyyə var idi, insanları çağıranda, dəvət edəndə baxırdılar, kimi dəvət edirdilər. İndi görürəm ki, kim var, kim yox, hamı efirdədir. Ona görə artıq çıxmağı biraz seçim edirəm, ona görə az görsənirəm. Ümumiyyətlə, nə yorur sizi? Nə yorur məni? Çətin sual oldu biraz. Nə yorur məni? Yəni belə deyək də, sırf özümdən görsə insanların yalan danışmağı, insanların küzlüyü yorur həqiqətən. Bilə-bilə görə-görə ki, yalan danışır, həmin insan davam edir, adamı yorur, sıxır o biraz. Amma iş barəsində desək, yormağı elə bir şeylər yormur. Yəni iş sırf iş temasında heç bir şey yorğunluğum yoxdur. Məsələn, sizi təqdim eləsəm, necə təqdimatı sevirsiniz? Ekstrasens Aqil Məhərəmov deyə belə tanıyım var. Ekstrasens olaraq özünüzü güvənirsiniz də. Təbii ki, 100%. Siz üçün nəyə güvənirsiniz? Gücümə güvənirəm, görücülüyümə güvənirəm, gördüyüm işlərə güvənirəm. Məsələn, elə adam var ki, deyib ki, siz mənə aldatmışsınız, yalan danışmışsınız, heç də ekstrasens deyilsiniz. Yəni, bu tip negativ bir fikirlər ola bilir. Yox, belə bir fikir olur ki, siz səhv dediniz, mən sizə inanmıram. İnanmıram ki, gələcəkdə belə bir şey həyatımda ola bilər, belə bir şey ilə. Üstündən bir müddət keçəndən sonra həmin insan bir də gəlir yanıma, deyir, amma siz belə bir söz demişdiniz. Deyir, o vaxtı səhv elədim, tez cavab vermişsə, həqiqətən də aslında gözləmədiyim dediyiniz hər şey oldu. Yəni, belə bir şey olub. Amma keçmişlə bağlı elə bir adam olub ki, desin ki, səhv deyirsən, nəsə yox. Bax, müsahibələrinizin birində qeyd eləmişdiniz ki, ümumiyyətlə danışmışdınız hansı ki, ölkələrdən bir xəstəlik yaranacağını demişdiniz. Bəli. Aha. Bir neçə il bundan, bir il Ötən il keçən. demişdiniz müsahibələrin birində. Bax, elə insanlar vardı ki, inanmırdı ki, böyük bir ölkədə böyük bir virus yaransın və yaxud nəsə olsun. Amma həqiqətən də oldu, bu yaxınlarda bilirsiniz Bəli, Çində Çində. koronavirus yarandı. Ümumiyyətlə, bunları, məsələn, Azərbaycanla bağlı, məsələn, mənə maraqlıdır, ölkələrlə bağlı bilirsiniz, şəhərlərlə bağlı bilirsiniz, insanlarla, yoxsa ümumiyyətlə, yəni, İstiqamət tərəfdən bilinir. Yəni xəritə gözümüzü, yəni mən məsəl üçün niyə görə ekstrasenslər şəkil istəyir? Mən özümdən danışım da. Mən bir insanı bir dəfə gördüm, yaddaşımda saxlayıram onun simasını. Sonra nəyəsə baxmaq istəyəndə onun simasını gözümdə canlandırıram və baxıram. Eləcə də ölkələri məsəl üçün xəritədir, ümumi xəritəni canlandırıram. Harda nə baş verəcəkdir? Məsəl üçün hissə olaraq, yəni bilirəm ki, o nahiyədə nəsə olacaq. Yəni beynə insan proqnoz vermək olur. Bax, o virusla bağlı bu çox uzun müddət davam edəcək, yəni necə? Bəli. Bu ilin axırına kimi dəqiq şey eləyəcək, davam eləyəcək və hətta yay aylarında çox həddindən artıq çox artacaq. Bu da Çin üçün çox böyük problemlər yaradacaq. 2020-ci ildə insanlar bilirsiniz ki, hər zaman nələrəsə, hansısa qüvvələrə inanıblar. Bəli. Məsələn, elə ölkə var ki, adi onlar bütpərəst sayılırlar və yaxud hər hansı bir belə desək, kukladan imdad diləyirlər. Hər kəsin inancı müxtəlifdir. Amma elə xurafatlar var ki, daha doğrusu insanlar bunu adlandırırlar. Məsələn, adi daşdan kömək istəyirlər. Bilməzsən, bu yaxınlarda çıxmışdı qaloşla bağlı nəsə bir belə Hə, başlarına, keçən il bəli, görmüşdüm. başlarına Yo, sürtüblər. yo, Yəni yo. onlar xurafatdır da, belə desək, Təbii düzdür? ki. Ekstrasens kimi nə düşünürsünüz bundan bağlı? O, bilirsiniz, onsuz da bir çox baxıcılar, mən deyərdim ki, bəlkə də bir 70% baxıcı insanlarla, insanları ələ salırlar, doluyurlar Baxıcı zaten. nədir ki? Yəni falçı, Falçı. bəzi ekstrasenslər, yəni 70% o zaten insanlar doluyurlar. Üstə gəl belə bir şeylər eləyəndə ki, məsəl üçün qaloşla nə bilməni, bu ümumiyyətlə artıq biabırçılıqdır. Amma gördünüz də nə qədər adam var idi.
bizim insanlar onun yanına gedən qaloşla şey. İnsanlar çoxsu belə şey inanır. Biz insanlara, məsələn, mən belə baxacağam da, mən gözünün içinə baxaraq deyirəm. Məsələn, insana gözünün içinə baxıb nəsə deyəndə insan inanmır sənə. Amma məsəl üçün nəsə dəbdəbəli şəkildə bir şey göstərəndə inanırlar. Mənim evimdə məsəl adi bir stoldur. Stoldan başqa heç nə yoxdur. Məsələn, insanlar gələndə belə baxırlar. Amma məsəl üçün mən ora qoysam nə bütlər, şamlar, nə bilim nələr, nələr, uşa insan artıq girəndə maraqlı olacaq. Başa düşürsüz? O inanmadığı şeyə inanacaq artıq. Bizim insanlar bunu sevirlər. Nəinki bizim insanlar, ümumiyyətlə məsəl üçün dünyadan söhbət gedir. Ha, yəni bu var. Bir də o dünya ilə bağlı danışdıqsa, yəni tək Çində yaranan virus bu il davam eləməyəcək. Hətta bir ölkədə insanlar ya çürümə prosesi deyilən bir şey baş verməyə başlayacaq, ya insanlardan pis qoxu gəlmək başlayacaq, yəni daxili orqanların çürüməsi ya da xaricində. Nəsə bax belə çürümə prosesi deyilən bir virus da yaranacaq. Bu da olacaq. Amma bu Çində deyil. Bu məsələn deyirlər ki, bax virusla bağlı. Çünki ən son günləri bu xəbərlər gündəmi bunlar. Bəli. Da bu xəstəliklə bağlı. Bax bu həqiqətən hər hansı bir yeyintidən deyirlər ki, məsəl üçün hər hansı bir ərzaq qəbul ediblər ondan olub. Siz belə düşünürsünüz, yoxsa bu bir təxribat sayılır? Mən bunun xüsusi yaradılmış bir infeksiya olduğunu fikirləşirəm. Çünki özəl olaraq yaradılır ki, bu təxribatdır da, yəni. Çünki istər-istəməz biznesi yüksək inkişaf etmiş ölkədir. Yəni istər-istəməz bütün ölkələr onların ekonomikasının çökməyini istəyirlər sadəcə olaraq. Belə deyək. Çünki artıq turistlər getməyəcək, heç nə alınmayacaq, belə hələ. Cadu nədir? Cadu təsir qüvvəsidir, müəyyən bir təsir qüvvəsidir, mənfi təsir qüvvəsidir. Onu hansısa bir qüvvənin, belə deyək də, cin, şeytan deyək, nəsə ad qoyaq bir şey, mənfi bir qüvvələrin təsiri ilə insana yönəldilər. İnsanda artıq çakralarında şey gedir, mən biraz Azərbaycanda sözləri yaxşı bilmirəm. Yəni çakralar dağılır, sökülmək prosesi gedir. Dağılma prosesi gedir və onun nəticəsində insanda artıq sağlamlığında problemlər yaranır. Hə, cadu bax odur. Dediniz ki, cadu pisdir. Yaxşı cadu var. Yaxşı cadu sözü yoxdur. Yaxşılığa görülən magiya var. Məsələn, yaxşılığa görülən nəsə magik işlər var. Onun adı cadu deyil. Cadu isə birbaşa o dağıtmaqdır. Yəni dağıtmaqdır. Bəli, insan həyatını dağıtmaq işini dağıtmaq. Hansı dillər tərcümə olunub cadu sözü? Cadu sözü məncə ərəb dilindəndir. Mən belə eşitmişəm, amma ola bilər səhv edirəm. Dəqiq bilmirəm. Yəni yalanla. Bizə hansı ki illər əsrlər bəlkə əvvəl bununla məşğul olan sırf insanlar olub. Yəni bu indi yaranmış bir şey deyil də. Çoxdandan yaranıb. Bu ilk dəfə yaradıblar buddistlər. Ondan sonra yaradıblar şey vudu magiyasına məşğul olan. Yəni ilk birinci Afrikada yaranıb. Sonra buddistlər yaradıb. Sonra keçib Çin, Kitay, Yaponiya o tərəfə. Ondan sonra gəlibdi yahudilər, ondan sonra gəlibdi xristianlar, sonra gəlib axırıncı yerdə müsəlmanlar. Ümumiyyətlə magiya nədir? Cadu ilə magiyanın fərqi nədir? Cadu magiyanın içindədir. Yəni magiya obşi ümumi adıdır. Cadu da onun hər hansı məsəl üçün bir yerində durur. Cadu dağıtmağa sırf sərf olunan bir şeylərdir. Magiya isə magiyanı sən yaxşılıq deyə bilərsən, pislik deyə bilərsən. Yəni cadu onun tərkibindədir. Belə deyək, magiya ümumi adıdır hər şey. Qara magiya, ağ magiya. Elə şey yoxdur. Magiya ümumi. Falçılar daha çox danışana bilər qara magiya. Çünki o falçılar savadsızdır. Onlar magiya nədir heç özləri bilmirlər ki, yalandan deyirlər ağ magiya, qara magiya. Magiya bir dənədir və mən o magiya məndədir. Mən istəsəm bu günləri sizə pislik də eləyə bilərəm, o magiyadan istifadə edib yaxşılıq da eləyə bilərəm. Məsələn, insan var ki, birinə yaxşılıq eləyir, birinə görə yaxşı insandır, birinə görə pis insandır. Amma insan özüdür də təkdir. Yəni dəyişmir ki, aqil məsəl üçün əliyə görə yaxşıdır, vəliyə görə pisdir. Amma bu yenə də aqildir, bir tək aqildir. Magiyada həmçinin eləncindədir. Mən onu misal gətirmişdim, yəni bıçaq çıxmasından. Bıçaqla bir insanı vurub öldürmək də olar, çörək kəsib yetim uşağı verib yedirtmək də olar. Bu indi nə adlanır? Silahdır da, magiya bir silahdır. İstifadəsi səndən asılı artıq. Ziyan vuracaqsan, xeyir. Xeyir. Əsla və əsla. Magiyadan istifadə eləmək üçün sənin magiş adın olmalıdır. Və onu sənə xüsusi qüvvələr öyrədirlər. Yəni o olmasa, sən o adın olmasa belə sən eləyə bilməzsən. Mənim adım Aqil deyil bu. Əlbəttə ki, onu yəqin ki bizdə düzdür yoxdur, amma dünyada var da, yəni professional baxıcılar bilir.
İnsanlar niyə bu hansı ki magiya deyir, icad edir, niyə bunlara müraciət edirlər və yaxud bunda imdad diləyirlər? Bu İnsanlar sıxılmaz vəziyyətdə qalıb artıq. Çünki problemlər çoxalır, həll yolları tapılmır. Paxıl insanlar çoxalır. Həyatda paxıl insanlar da göz, nəfis, gedirlər falsiyanı cadu eləyirlər, digərinin qabağa getməyinə mane olurlar. Bunun nəticəsində də insanlar məcbur olub, yəni düz insanlardan söhbət ki, onlar məcbur olub artıq ekstrasensiyaya müraciət etməli olurlar. Yəni, get-gedə bu çoxalır. Ümumiyyətlə, həqiqətən varmı cadu? Nədən bilək ki, var cadu? O artıq insanın belə deyək də, məsəl üçün, tutaq ki, bir insan deyib ki, məsəl üçün, meyvədən zəhərlənmək olar, biri deyir ki, boş şeydir, zəhərlənməyə geçsin. Özü zəhərlənməyənə kimi ona əmin olmur, başa düşdünüz. Artıq özü zəhərlənəndən sonra inanır buna. Bu da eyni bir şeydir. Yəni, özü haçansa o problemlə rastlaşmayana qədər onu inandırmaq qeyri-mümkündür. Yəni, inandıra bilmərsən. O deyə bilər ki, sənə ki, hə, nəsə görürsən, nəsə hiss eləyirsən, hə, ona inanırım, amma cadu yoxdur. Məsəl üçün. Amma cadu var. Yəni, dindarlar, heç bir dindar deyə bilməz ki, cadu yoxdur. Çünki Quranda əksini tapıb. Quranı oxuyan lübuy adi insan da onun sözü deyə bilməz. İndi, amma ki, var ki, elə bir kütlə var ki, inanmır heç nəyə və deyir ki, cadu yoxdur. Onun ancaq özü rast gəlməsə, onu demək olmaz. Ümumiyyətlə, caduları nədən eləyirlər? Neynən eləyirlər daha çox? Pisliyi üçün? O, cadunu nədən eləmirlər ki? Sümükdən eləyirlər, qandan eləyirlər, saçdan eləyirlər, kuklaya eləyirlər, şirniyyata eləyirlər, çaxırı eləyirlər. Məsələn, nə cadun, hansı cadun növlərindən danışırsınız? Torpağı eləyirlər. Bunların növləri var da, hansı? Hə, hamısı fərqlidir, bəli. Məsələn, deyirlər ki, spirtə təsir eləmir. Deyirsiniz, məsələn, çaxıra eləyirlər. Mütləq şəkildə. Xeyr, təsir eləyir, əlbəttə ki. İçkili adam cadudan müəyyən, məsəl üçün, 10-15 dəqiqə, 1 saat, 2 saat ərzində azad olur. Çünki içkilidir, beyni şeydir. 1-2 saat, amma ayılandan sonra təzədən təsir eləyir. Yəni, içkidə də cadu eləmək, çaxırda, məsəl üçün, xanımlar cadu eləyirlər oğlanın üzərində sevdirmək üçün. Yəni, düzdür, çaxırın insan qanda əlavə eləyirlər, amma yəni, çaxırda eləyirlər. Yəni, bu normal bir şeydir. Bir dənə müsahibədə də oxumuşdum, demişdiniz ki, xanımlar elə cadu eləyir ki, heç kəsin ağlına gəlməz və heç kəs onu düşünməz ki, xanımlar belə şeylərə əl ata bilərlər. Olub da, yəni sizə müraciət eləyənlər olub. Mən cadu eləmirəm. Yox, ümumiyyətlə, belə şey istəyiblər, hansı ki, hiss etməmiz. Əlbəttə istəyiblər, o qədər istəyiblər, elə pullar verirlər ki, istəyirlər. Xanımlar, məsəl üçün də, sevgiyə görə eləyirlər. Məsəl üçün, heç bir xanım mən eşitməmişəm ki, gəlsin desin ki, o bəyin yolunu bağlı. Hamısı gəlib özlərini sevdirmək üçün, nəsə eləmək üçün. Yaxşı, deyirsiniz ki, mən sevdirmək üçün eləyirlər, düzdür. Bu nə qədər çəkir? Məsələn, kimsə gəldi, dedi ki, mən bunu, bu insanı istəyirəm, o məni istəmir. Bunu mənə necə deyirlər, necə müraciət edirlər? İllər var. 7 ildən sonra bitir. Bəli, tamamilə bitir. Hətta belə bir şey də var, mən elə bilirdim ki, mən həqiqətən elə bilirdim ki, Azərbaycanda onu bilən yoxdur. Amma bu yaxınada bir xanım gəldi yanıma, ona baxdım, xanım dedi ki, bəs mən belə-belə şey eləmişəm vaxtıykən, indi oğlanı özümdən uzaqlaşdıra bilmirəm. Mən də şoka düşdüm ki, yəni bunu Azərbaycanda bilən yoxdur, bu xanım haradan bilir. Deməli, xanım intim münasibət vaxtı zamanı, oğlanla intim münasibət zamanı dua oxuyur ürəyində və o kişi xeylağı artıq ona sevgili olursa, ondan sonra ayrıla bilmir. Yəni, bunu Azərbaycanda heç bir xanım bilmir. Yəni, mən bugünə kimi rast gəlməmişəm. O xanım indi hardan öyrənib bilib, bilmirəm. Özü də Rus magiyasıdır. İndi yəqin ki, çox güman ki, Rusiyada yaşayan qohumlarından ya özü gedib nə vaxtsa. Yəni, onu mən birinci dəfə deyirəm burada. Yəni, onu heç kəs bilmirdi bugünə kimi. Yəni, mən şokdaydım. Yəni, belə bir magiyada var. Prosta Azərbaycanda çox magiya var. Azərbaycanda çox insanlar bilmir prosta bunu. Yəni, hansı ki, özünə falcı deyənlər də falsı deyənlər, hə, insanlara deməyiblər, mən də ona görə susuram, mən də danışma. Ümumiyyətlə, bu, bax, deyirsiniz, 1-3-7 ildə, bu 1 ildə də bitə bilər. 3 il, 5 il, 7 il. Bax, bu, məsələn, onlar bilirlər də, hansı ki, bunu istəyən insanlar, bəli, istəyir xanım, istəyir kişi, bilirlər ki, belə olacaq. Bəli. Yəni, siz onların, məsəl üçün, belə olan halda nə məsləhət görürsünüz? Yəni, siz etmirsiniz, okey, cadı etmirsiniz. Bəli. Amma məsləhət görə bilərsiniz ki, məsəl üçün, bu olmaz, bunun axırı yoxdur, sonu yoxdur. Mən həmişə deyirəm ki, DCP uşaqlar, doğulanlar, xəstəliklə doğulan uşaqlar, hamısı bunlar onların fəsadıdır. Hansısa bir qadın, hətta məsəl üçün, bir bəyinə sevgi duası edirsə, cadusu,
duası yox, cadusu eləyirsə və sabah o bəydən ayrılırsa, başqa bir bəylə ailə qurursa, yenə də onun uşağında, sağlamlığında problem yaranacaq. Mütləq şəkildə. Aqil, məsələn, din adamları, daha çox dinlə məşğul olanlar deyir ki, bu ekstrasenslərdir, psixoloqlardır, danışdığı bütün şeylər xurafatdır. Elə söz demir dindarlar. Sadəcə olaraq ekstrasensləri bəyənilmir deyirlər. Hə. Amma onlar deyə bilməz ki, bu xurafatdır, yalandır, absurddur, belə şey. Onlar heç biri deyə bilməz. Yəni, o bəzi dindarlara çıxmaq şərti ilə də, yəni ümumi normal dindarlardan söhbət isə, onlar heç biri bu sözü deməz, heç var. Amma bəyənilmir, xoşlanmır, dində qəbul olunmur, bu sözü deyə bilərlər. Normal bir şeydir. O da ki, vaxt zaman hər şey sübut edəcək də. O, indi biz bar-bar bağırıram mən olsa, mənə inandan yoxdur. Vaxt keçib, zaman keçindən sonra hamısı başlayacaq, biləcəklər nə var mənə. Siz bu ekstrasensizdən başqa-başqa işlə məşğulsunuz, yoxsa peşəniz budur? Yox, ekstrasensəm. Başqa peşəm yoxdur. Yoxdur. Ümumiyyətlə, bax, bununla bağlı, mənim özümə çox maraqlı, bununla bağlı planlarınız nədir? Yəni, bunun bir iləri inkişafa doğru... Yox, yox, 32-33 yaşdan sonra artıq bu işlə məşğul olmaq istəmirəm qəti sürətdə. Onu da biləm ki, zaten məşğul olmayacağım. Amma belə bir müsahibə verəndən sonra çox klinik gəlir, deyir ki, A1-dən siz 32 yaşından sonra deyimiz, bəs yox, bəs mən neyəcəm? Başa sala bilmirəm ki, yəni, təzə klinikləri qəbul edəcəm. Yəni, indi tanıdığım insanlar təbii ki, o vaxt gələndə qəbul edəcəm. Yəni, onları atmayacağım. Yəni, doğrudan çox adam gəlir, özə pis gəlir üstümə ki, bəs biz neyəcəyik, biz bəs belə elə. Ona görə, yəni, izah edirəm ki, 32-33 yaşından sonra təzə müştərilər qəbul edəməyəcəm. Köhnələr təbii ki, olacaq. Planım budur. İşimi də başqa bir sahəyə çevirəcəm. Yəni, mən onu deməyəcəm. Hə, biznes sahəsi olacaq. Hə, təbii ki. Bu yaxınlarda Türkiyədə oldunuz. Və bir mükafat aldınız. Onunla bağlı istəyirəm danışaq. Mükafat Azərbaycan-Türkiyə Qardaşlıq Ödülləri mükafatı idi. Yeganə və birinci ilk ekstrasensiyam ki, Türkiyədə mükafat alıram. Məndən qabaq heç bir ekstrasens mükafat almayıb, məndən sonra da almayıb, eşitməmişəm. Ekstrasens? Bəli, ekstrasens kimi almayıb. İlin medium, bir də medium adını aldım. O da ki, o bilirsiniz, Türkiyədə ümumiyyətlə medium yasaqdır, olmaz. Amma ona baxmayaraq, olurlar, düzdür, amma mükafat verə bilməzlər, efirə çağıra bilməzlər olaraq. Amma ona baxmayaraq, Azərbaycan Türkiyə Qardaşlıq Ödüllərində mən o mükafatı medium olaraq aldım. Yəni, başqa bir adı yox, öz sahəm üzrə aldım. Bir də ki, orada çox belə təəccüblə qarşılandınız, belə çox, bəlkə də icazə vermirlər deyə, ya çox medium yoxdur deyə, belə desək, tanımırlar deyə, daha çox maraqlı gəldi. Yox, mənim onları təəccübləndirməyim başqa şey oldu əslində. Hə, çünki çox belə müraciətlər oldu orada sizə, hansı ki, çox əlaqə telefonu, harada, necə tapa bilərik sizi, belə suallar oldu. Çünki mənim kimi ekstrasensorlar da yoxdur, nə mənada yoxdur, izah edeyim. Çoxsu kofi ilə baxır, tarot kartlarına baxır, natalnik. Hə, nə iləsə baxırlar. Hə. Yəni, gizlin deyil. Astrologlarda natalni kartdadır Rusiyada, bilmirəm belə necə qədər, o kartla baxır. Yox, yox, natalni kart astrologların bir böyük bir kartıdır, orada baxırlar, tarixi yazırlar, öz adı yazırlar, nəsə çıxır, oradan başlayacaq eləmək. Onlar uca astrologlar bilir, mən bilmirəm. Mən amma ekstrasensiyam, mən gözlərin içində baxar deyirəm, ona görə şoka düşüblər. Onlar naborod, məsəl üçün, göstərmə deyirlər, göstərməni sevmirlər. Onlar belə şey sevmir. Amma beləncəyə baxıb dediyimə görə şoka düşmüşlər ki, yəni bu insanda həqiqətən vergi var. Məsələn, onlar özləri orada çox jurnallarda dedilər ki, biz sizin kimi adam görməmiş, bizdə Türkiyədə yoxdur. Yəni, baxaraq deyən adam yoxdur beləncəyə bu formada. O, onları maraqladı. Bir də ən çox maraqlandıqları bir şey oldu ki, mən danışanda dedilər ki, net danışırsan, yəni dəqiq söz deyirsən, yəni ümumi söz demirsən, şablon söz demirsən, o, onları doğrudan da şoka saldı. Orada, məsəl üçün, bunu inkişaf elətdirmək fikriniz var, yəni ekstrasensi kimi? Təbii ki, Türkiyədə orada... də istəyirəm. Hə, bir müddət məcburam, çünki orada çox adam artıq mənə ümidini bağlayıb, mən ola ümid qılmaq sevmirəm, ona görə məcburam. Amma tam deyim ki, ömrümün tam ora sərf eləyəcəm, yox, elə bir şey yoxdur. Adəsi uğurlar arz edirəm işinizdən. İnanıram ki... ekstrasens kimi çox uğurlu işlərə imza atacaqsınız. Çox sağ olun, təşəkkür edirəm mən də sizə, əziyyət çəkdiniz. Kollektivinizə də təşəkkür edirəm, uğurlar arzulayıram.